Mən o qədər də peşman deyiləm. Çünki mənim oğlum vətən yolunda şəhid oldu. Bəzən adımız gələcəyimizə, kimliyimizə işarədir. Bir zamanlar sadəcə adı tarix idi. Amma göstərdiyi qəhrəmanlıq indi onun özünü tarixə çevirdi. Yaşadığı az bir ömrün çox hissəsini və indi bütün canını vətənə, hərbi xidmətə bağışlayan şəhid Tarix Həsənov 1986-cı ildə Göygöl rayonunun Çaykənd kəndində doğulub. O da mərd və qorxmaz qardaşları, silahdaşları ilə birgə vətən müharibəsinin hünər meydanına atıldı. Murovdağ istiqamətində gedən döyüşlərdə yaralanan komandirini xilas etmək istəyərkən düşmən mərmisindən ağır yaralanır və komandiri ilə birgə şəhid olur. Murovdağda itkin düşən Tarix axtarışlardan sonra tapılır. 2021-ci il yanvarın 28-sində Göygöl şəhərində Şəhidlər xiyabanında dəfn edilir. Acı da olsa çox qürur duyuram. Bütün şəhidlərim, nəinki mənim oğlumla, bütün şəhidlərimizlə qürur duyuram. Çünki onlar vətən uğrunda, torpaq uğrunda şəhid oldular. Onların valideynləri qarşısında baş əyirəm, şəhidlərim. Səbirli olmalarını arzulayıram. Bir neçə dəfə mənə qara gölün şəkilini atmışdı. Dedi, bir vaxt gələcəksən, görəcəksən, biz bu gölə şəkillərdə yox, realda baxacaq. Mən ora getsəm də belə mən balalarım ora çox rahat, çox asan gev gələcək. Düzdür, bunlar demək çox çətindir. Həqiqətən bir həyat yoldaş kimi bunlar mənim üçün demək çox çətindir. Amma inanın ki, ondan çox fəxr eləyirəm. Hər anı, hər dəqiqəsi unudulmazdı o insanın. Yoldaşım baş çavuşuydu. Zvanyası, yəni çox yüksəkdə olmasa belə, onun qəlbində olan vətən sevgisi o dərəcədə yüksəkdə idi ki, inanın ki, dillə deyiləsi deyildi. Azadlıq tarixin itməyən tək dəyəridir. Bu dəyəri qazandıranlar isə hər biri bir tarix olur. Şəhid Tarix və onun kimi qəhrəmanlarımızı hələ çox nəsillər oxuyacaq, tarixdə yaşadacaq. Vətən təbiətli şəhidim, cənnətim mübarək.